Salam dəyərli izləyicilər, iyul ayının 5-i 2024-cü saat 18:30-a qədər olan ən vacib xəbərləri diqqətinizə çatdırıram. Azərbaycanda Şəhid xanımına yüksək vəzifə verilib. Qaraqarayev adına mərkəzi İncəsənət Məktəbinə yeni direktor təyinatı olub. Qafqazinfonun məlumatına görə Mədəniyyət Naziri Adil Kərimlinin müvafiq əmri ilə sənətşünaslıq üzrə fəlsəfə doktoru Könül Qabil qızı Hüseynova bu vəzifəyə təyin edilib. Könül Hüseynova 2004-cü ildən Bakı Musiqi Akademiyasında pedaqoji fəaliyyət göstərir. O, klasik musiqi janrlarında əsərlər və vətənsəvərlik ruhunda mahnılar bəstələyib. O, eyni zamanda Azərbaycan musiqi mədəniyyətinə dair elmi əsərləri müəllifidir. Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə 2021-ci ildə tərəqqi medali ilə təltif olunub. Qeyd edək ki, Könül Hüseynova şəhid pilot polkovnik leytenant Rəşad Atakişiyevin həyat yoldaşıdır. Qələt edərəm, siyasətə qoşularam. Bu açıqlama Manafağayevə məxsusdur və Manafağayev bildirib ki, mənim seçkiyə qatılmaq fikrim yoxdur. Qaynar infoya açıqlamasında müğənni Manafağayev parlament seçkilərində namizədliyinin irəli sürülməsi ilə bağlı yayılan məlumata aydınlıq gətirərkən deyib, sənətçi belə bir fikri olmadığını bildirib. Deputat olmaq istəmirəm bu yerdə deyiblər də, oturduğun yerdə işə düş. Mən müğənniyəm, iş adamıyam. Siyasətçi deyiləm, qələt edirəm, siyasətə qoşularam, siyasəti heç vaxt sevməmişəm, məndən deputat olmaz. Qeyd edək ki, mətbuatda müğənni Manafağayevin parlament seçkilərində 84 saylı Füzuli seçki dairəsindən namizəd olacağı ilə bağlı məlumat yayılmışdı. Deputat Vahid Əhmədov isə bildirib ki, yenidən seçkilərdə iştirak etmək fikrim var. Demokrataza açıqlamasında qeyd edib ki, çünki əhali tərəfindən də mənə kifayət qədər müraciətlər çoxdur, həm də hesab edirəm ki, müəyyən işlərim qalıb, hələ onları yekunlaşdırmaq lazımdır. Həmişə namizədliyimi 52 saylı Quba seçki dairəsindən vermişəm. İndi namizədliyimi yəqin ki, 59 nömrəli dairədən verəcəm. Digər namizədlərlə bağlı məlumatım yoxdur. Seçkilərdə hər dəfə dəyişiklik olur, həyat inkişaf edir və mütləq dəyişiklik olmalıdır. Və bu arada, dəyərli izləyicilər, bir məlumatı da istəyirəm diqqətinizə çatdırım. Deputatların parlament bilirsiniz buraxılıb, maaşları verilirmi, verilmirmi? O xaz məsələ ilə bağlı deməli, Milli Məclisə sorğu ünvanlayıb, Azərbaycan Respublikası Milli Məclisinin aparatından sorğuya cavab olaraq bildirilib ki, səlahiyyətləri bitdiyi günədək Azərbaycan Respublikasının Milli Məclisinin deputatlarının maddi təminatlarının saxlanılması və onların məzuniyyət hüquqlarını qanunvericiliklə müəyyən edilmiş qaydada həyata keçirmələri nəzərdə tutur. Dəyərli izləyicilər, biraz sonra sizə növbəti və çox maraqlı bir xəbər bloku təqdim edəcək. YouTube-da abunə ol düyməsini vurun, TikTok-da burada plus üstə gəl işarəsi görünürsə, vurun ki, kanalımıza abunə olasınız. Hələlik.